olan Rusya, yeni müstəqil coğrafiyaya yaranıb və yeni yaranmış coğrafiyalar arasında tarixi münasibətlər başlanıb. Bu münasibətlərin ən dəhşətlisi Ermənistanın Azərbaycan ərazilərinin 20%-ni işğal edən ticarət qanun qarabağlarına Ermənistanda yaşayan 2000 Azərbaycanlı öz torpaqlarının yol olmasından sonra Ermənistan Azərbaycanlı qanun qarabağlı ilə yerlər mənbəyəsini işğal edib. İşğal zamanı Ermənistanın Yüzlerine, 2-3.